Maraqlı bir məlumat əldə elədik. Xural TV-nin e, mənbələrindən, yaxın dostlarımızdan əldə etdiyimiz bir məlumatı diqqətinizə çatdırmaq istəyəcəyəm izləyicilər. Bu gün Amerikanın Azərbaycandakı səfirinin siyasi məsələlər üzrə müşaviri Kristin Kristin Sinkle deməli bəzi partiyaların görüşü olub. Görüş Azərbaycan Milli Siyasi Partiyasının e, gələcəyində baş tutub. Bu məlum lider televiziyasındadır. Deməli o partiyanın qərargahı və orada iştirak edib Ağ Partiya Tural Abbaslı, Ağ Partiyanın başkanı Anpin sədri Arzuxan Əlisadə, Azərbaycan Xalq Partiyasının sədri keçmiş baş nazirimiz Pənah Hüseyn və Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev. Maraqlıdır ki, bu ardıcəltiyim partiyaların hamısı deyəsən elə həmin binada e, fəaliyyət göstərirlər, Lider televiziyasında və Kristin Sink ilə görüşüb. Maraqlı Görüşün maraqlı cəhəti odur ki, adətən partiyalar səfirliklərə gedərdi. İndi səfirliyin nümayəndəsi Kristinsing, e, milli sivil partiyasına gəlib və orada da bu dörd partiya ilə görüşüb. Dörd partiyanın bəzi xüsusiyyətləri nədir, izlətməsizlər? Bir yerdə sanki bir blok kimi fəaliyyət göstərirlər. Həm Pənaseyn, Tural Abbaslı, Əhsad Musayev, Arzuxan Əlizadə. Bunlar dördlükdə, nə bilim, bəzən qapalı söylərələrində bir araya gəlirlər, şəkillər paylaşırlar. Mən mediyadan izləyirəm. <coughs> və həzəma zamanında bu birlikdəri görürəm. İndi bir siyasi blok kimi fəaliyyət göstərməyə qərar veriblər yoxsa yox? Məndə olan məlumata görə onların daxilində öz aralarında bir gentleman sazişləri var və bu bir blok kimi fəaliyyət göstərir. İndi bilmirəm prezident seçkilərində iştirak edəcəklərmi parlamentdə işləyəcəklərmi, bəlkə vahid namizəd çıxardacaqlar dördü öz -dörd arasından. Pənah bəy iddiaalı deyil nə deputatlığa, nə prezidentliyə. Arzuxan bəy də iddiaalı deyil nə deputatlığa, nə prezidentliyə. Deputatlığa ola bilər. Prezidentliyə iddiaalı deyil, çünki orada bir etibar Məmmədov əfsanəsi var. Amütdə Əşhad Musayev namizədliyini verib, iddiaalıdır həm prezidentliyə, həm deputatlara, Turalbeydə ən iddialılarından da, həm prezidentliyə, həm də deputatlara. İndi hər halda işlərindən, əgər siyasi blokdularsa, siyasi blok kimi, yəni bugünkü görüşdə onu diqqətə gətirir ki, əgər Amerikanın səfirliyi ilə də görüşürləsə, deməli təkcə dialoq süreci də deyil bu. Yəni dialoq sürecində olan partiyalar niyə Amerikanın səfirliyindən görüşməyə risk eləsinlər ki? Deyəsən iş bu görüş haqqında da Əlbəttə informasiyaya yayılmayıb, görüşü deyəsən. Ola biləsin ki, biraz da e, ya məxfi saxlayırlar, ya da hər halda yayacaqlar. Yəni biz bu informasiyanı verəndən sonra da mümkün düşəyəsinlər. Hər halda mən uğurlar arzu edirəm dostlara və Azərbaycan siyasi partiyalarının belə, belə küməkümə, -kümə, belə bir araya gəlmələrinin özü də mənə elə gəlir ki, faydalıdır.